Beynəlxalq Mətbuat Mərkəzində Avrasiya Beynəlxalq Araşdırmaların İnstitutu İctimai Birliyi və Regional Hüquqi və İqtisadi Maarifləndirmə İctimai Birliyinin təşkilatçılığı ilə Xocalı sakini Dürdanə Ağayevanın Erməni Zindanında 8 gün adlı kitabın təqdimat mərasimi keçirilib. Bir də çıxış edən millət vəkili Qənilə Paşayevə qeyd edib ki, Xocalı soyqırımı dünyanın harasında yaşamasından asılı olmayaraq hər bir Azərbaycanlının böyük ağrısıdır. Bu kitabı Rus dilindəki bu çox önəmli bir məsələdir. Çünki Rus dili sadəcə Rusiyada yaşayan insanların həqiqətləri bilməsi istiqamətində bunun nəşri vacib deyil. Böyük bir təntəbə məkanında Rus dilində daha da çox bu həqiqətləri yayılması elə Rusiyanın Millətvəkili yazısı Aqil Abbas əlavə edib ki, bu kitab üçün çox əziyyət çəkilib. Əsirlikdə olmağı sadəcə onu yaşayan bilər. Onları o vəziyyətlər haqqında da məlumatlar çox ağır işin. Hətta bəzən gecələr yoxuna gördüyün göz nəsir düşür. O qədər əsirlərini söyləyəm. Qanıma kitabı sahib edənlərə təşəkkür edirəm. Kitabı əsir gətirdilər. Amma kitabı şeydirlər də xanımlarla. Tədbirə qatılan Hacı Nuran və digərləri də kitab haqqında təəssüratlarını bölüşüb. Daha sonra tədbir digər iştirakçılarının çıxışları ilə davam etdirilib. Sonunda tədbir iştirakçılarına kitablar təqdim olunub. Mən həm də Şuşada yaşamışam, Şuşada böyümüşəm.